Ayrı ad altında tutulubdu. Ayrı adlı şəxs altında tutulub. Mənim oğluma 18 il iş veriblər. Niyə? Mənim üçün çox qaranlıqdır. Bu dövlətin vətəndaşı yıxsa, bizim dərdimizə kim qalmalıdır? Biz dəfələrlə bax, bu cavablardır. Bu cavablardır. Mənə gələn eyni məzmunda, eyni səpqidə olan aidiyyət orqanlarından gələn cavablardır. Mən heç cür razılaşmıram. Mənim uşağım, evladım 18 il iş veriblər, günahsız yerə həbs eləyiblər. Nəyə görə mənim 18 il iş almalıdı mənim uşağım? Niyə? Hansı səbəbdən? Adam öldürənə 18 il iş vermirlər. Niyə? Rəşad Böyükşiyev öldürdü polisləri. Getdi, onu da öldürdülər. Rəşad Böyükşiyevin bütün nə qədər ki maddələri var, ən yüksək kateqoriyalı maddələri bizim uşaqlarımıza yüklüyüblər. Niyə yüklüyüblər? Bunun səbəbini açıqlasınlar. Biz dəfələrlə prezidentə, vitse prezidentə müraciət eləmişik, xahiş eləmişik ki, bu işi nəzarətə götürsün. Gəncə hadisələri qurama işdir, gəncə hadisələri qondarma işdir. Bizim balalarımız nahaq yerə tutulubdur. Bizim balalarımız günahsız yerdə, türmələrdə, zonlarda çürüməsin. Gəncliyimiz məhv olmasın. Nəyə görə? Üzümü tutub müraciət eləyirəm Gəncədə şəhid polislərinin valideynlərinə. Biz o şəhid polislərinin ruhu qarşısında bu valideynlər hamısı baş əyirik. Hamımız. Allah onlara rəhmət eləsin. Onlar deyirlər ki, savadsızlar, səviyyəsizlər çıxırlar. Bizim daxilimizdə həkimlərimiz də var, ixtisasçımız var, müəllimlərimiz var. Bəli, biz də savadlıyıq. Biz də səviyyəli, ziyalı ailədənik hamımız. Amma bizim uşaqlarımız o polislərin ölümündə heç bir günahı yoxdur. Ona görə də gəlin biz xahiş edirəm həmin valideynlərdən gəlin əl-ələ verək, gəlin birlik olaq. Biz əsil cinayətkarları tapaq. Əsil cinayətkarlar çöldə gəzir. Əsil cinayətkarlar vəzifə başında oturur. Amma bizim balalarımız həbslərdə çürüyür. Bu qədər özbaşınalıq olmaz, bu qədər acınacaqlı hal olmaz, bu qədər xalqı sındırmaq olmaz. Xalq əgər prezidenti seçibsə, bugün biz prezidentə sözümüzü ünvanlayırıq. Biz prezidentə müraciət edirik. Biz prezidentimizə, vitse prezidentə müraciət edirik. Bizim dərdimizə bir əlaç tapsın. Bu anaların fəryadı ərşə qalxıb. Bu anaların fəryadını eşitsin. Bu anaların göz yaşını görsün. Bu qədər olmaz. Mənim oğlumun 3 dənə az yaşlı körpə balası var. Mən onlara cavab tapa bilmirəm. Deyir, ata. Atamı deyir, polislər tutdu apardı, polislər pisdir. Mən o 3 oğul uşağını hansı ruhda böyüdüm? Nətəri böyüdüm? Siz məni başa salın. Mənim oğlum son sözündə deyir, möhtərəm hakimlər, mən deyir, çox acınacaqlı bir hala düşmüşəm. Mən çox fikirləşirəm. Bu 4 divar arasında günlərlə, saatlərlə fikirləşirəm ki, görəm mən hansı cinayəti törətmişəm ki, mənə 18 il iş veriblər. Amma mən deyir, buna cavab tapa bilmirəm. Mən də bir ana olaraq cavab tapa bilmirəm. Gəncə hadisələrini belə qurdular, qondarma elədilər. Amma bizim balalarımızı qurban verdilər. Bütün ictimaiyyət, bütün Gəncə sakinləri, bütün bu valideynlər hamısı prezidentə müraciət eləyir. Prezident bizim səsimizi eşitsin, bizim dərdimizə əlaç tapsın, bizim balalarımız hamısı bir nəfər kimi azad olunsun. Biz bunu istəyirik, biz bunu tələb edirik. Azadlıq, bəli. Azadlıq, bəli. Günahsız bu uşağı tutublar. 2016-cı ildən onlar Azərbaycanda olmuyor. Azərbaycanda olmuyor. Xəstə uşağı gedir Moskvada intervyu verib tutublar. Nəyə görə? Mən də istəyirəm ki, onun günahsızdır. O buraxılsın. Tələb eləyirik ki, buraxılsın. Tələb eləyirik. Uşağım Azərbaycandan çölə çıxmır. İranda olub, Turanda olub. Gəncədir. Gəncə tanımır mənim uşağım. Bu adamlar Moskvada olub. Mənim Gəncə tanımır uşağım. Gəncə hansı səhvdədir? Mən terror adı qoyublar. 27 maddə nə salıblar içəri? 1 il, 4 aydır mənim balam orada əzab çəkir. Əzab çəkir. Nə var, nə var, Yunusə bir dəfə, ha, baxsa salam verib. Bəsdirində yazıq, biz anaları dinləyin. Anaları dinləyin, yazıq. Eldar Əhmədov qəbul eləmir bizə. Qəbula gedirik, qəbul eləmir. Orxan Hacıyev
ağır maddələri yazım uşağın üstünə qoyub, yatıb yuxuda görüb hansı maddələr, Samarinskdə olur mənim uşağım. Mənim uşağım 7 il Azərbaycandan çölə çıxmayıb, nə İranda olmayıb, nə Gəncədə olmayıb. Bu hadisələrlə vəbşə əlaqəsi yoxdur. O boyda ağır maddələr qoyublar.